Vüqar Bey, Rusiya-Ukrayna ordusunun Kursk vilayətində əks hücumu ilə darmadağınlı üzləşməsi Azərbaycan iqtidarını kədərə yasa boğsa da, çox təəccüblüdür ki, prezident iqamətgahında qara bayraq asmayıblar. Mən açığı hər dəfə demişəm, bu gün də təkrarlayıram. Azərbaycan hökuməti sönməkdə olan Şamda qızınmaq istəməz. Bunun üçün gərək sənin heç bir nə savadın, nə qabiliyyətin, nə istedadın, nə siyasətin heç nə olmuyor. Yəni sırada bir deyirəm ki, dağda bir çoban işləyəsən. Yəni heç nədən məlumatsız olasan, hər şeydən xəbərsiz olasan. Rusiya bir çöküş ərəfəsindədir. Azərbaycan heç vaxt çökməkdə olan gəmiyə yükünü yükləməz. Mən inanmıram buna. Hərçəndir ki, hər kəs deyir ki, Azərbaycan aparılan Azərbaycan siyasət Rus yönümlü siyasətdir. Amma xatırlayın, Amerika Birləşmiş Ştatlarında Paşinyanla İlham Əliyevin bir görüşü oldu. Həmin görüşdə deməli bəyannamədən Zəngəzur dəhlizi ilə bağlı Rusun orada nəzarəti məsələsini çıxartdılar. Əgər Azərbaycan həqiqətən də Rusiyanın siyasətini həyata keçirsəydi, onu çıxmamalı idi oradan. Bu məntiq var burada. Demək, israr eləməli idi ki, yox, biz imzalamışıq 8 noyabr bəyannaməsi və o bəyannamədə də göstərir ki, Rusiya qoşunları, ya Rusiya xüsusi xidmət orqanları, FSB-si dəhlizdə nəzarət edəcək. Düzdürmü? Düzdür. Amma harada çıxartdılar bunu? Amerikada çıxartdılar. Və hər ikisi razılıq verdi buna. Deməli, onda məsələ zaman başqa cürdür. Mən inanmıram bu şeyə. Mən XTQ xüsusi təyinatlı qoşunların zabiti olduğum üçün Türk oğlu yazır, xəcalət çəkirəm. Estağfurullah. 50-lik dərəcəmi ədalətli vermədilər mənə. Üçüncü qrup vermişdilər, halbuki mənə birinci qrup düşür. Məhkəməyə verdim, mənə ikinci qrup verdilər. Zorundan zora, çox təəssüf. Türk oğlu yazır. Rəzalətin pik həddidir. Şərəfsizliyin ən öndə gedənidir. Təsəvvür edin ki, bizim əməkdaşımız Sosial Müdafiə Nazirinə müraciət eləyir, adamın adını verir, soyadını verir, ünvanını verir, atasının adını verir. Bu adamla bağlı toyda şıdırğı oynamağa video təqdim edir ki, siz buna birinci qrup əlil verirsiniz. Birinci qrup əlil bədəninin 80%-dən yuxarını itirənə verirlər. 6 aydır o işin üzərində bəlkə bir 60 min dəfə də biz onlara müraciət eləmişik. Sonda bunlar çağırıblar, həmin adama deyiblər ki, vay qardaş, işin üstü açılıb. Əl çəkmir qəzet bizdən. Gəl bunu yendirək ikiyə. Və buna ikinci qrup veriblər. Bu gün adam şıdırığı toyda da oynayır. Öz kefində, damağındadır. Çünki niyə pul ödəyib? Pul ödəməsəydi, qarşılığını verməsəydi, o gün o ana zəng eləmişdi, dedi ki, mənim pensiyamı tuturlar ha. Deyirlər ki, o vaxt artıq hesablamışıq. İndi mənim pensiyamı yarısını tuturlar, həmin o artıq verdikləri pensiya. Bala deyir, mənim nə günahım var burada? Mən artıq hesablanmamışam, sən artıq hesablayıbsan. Hələ də onu da bilmək olmaz ki, artıq hesablayıbsan yoxsa yox. Çünki niyə ana pul verməyib? Ana mənim yazıqdır, bədbaxtdır, məzlumdur, kasıbdır, arxası yoxdur. Amma bu Gəncəli ki, oğlanın arxası var, dayağı var, pulu var. Basar adamın gözünü çıxardar. Deyər ki, alçaq ol, alçaq. Sənə bu qədər 10 min pul vermişəm, eymə? Sən kimsən, ha? O da bizim zorumuza, gücümüzün hesabına. Dayanmadan əl çəkmədik biz ondan. Onu ikinci qrupa getirdirə bildik. Halbuki cəmaatın birinci qrupu 50-dən bunlar üçüncü qrup verirlər. Hüseynin gözü kordur, 3% zəmi görməsi var. Hüseynə bunlar qrup vermirlər. Deyirlərsə 40% görürsən. İndi burada kor kimdir? Kor Zərifə Əliyeva adına xəstəxananın həkimləridir, yoxsa Hüseyndir? Kimdir burada kor?